Bugün Azərbaycan-Rumıniya Ticaret Palatasının açılışı olub. İki ölkə arasında iqtisadi əlaqələrin möhkəmliyindən xəbər verən yeni durum bu münasibətlərin daha da inkişaf etdirilməsində mühüm rol oynayacaq. Xüsusilə özəl sektorda fəaliyyət göstərən Azərbaycan və Rumıniya şirkətləri arasında əməkdaşlıq dərinləşəcək. Bunu Palatanın sədri Şahin Nəbiyev bildirib. Biz təkliflər əsasında fəaliyyətimizi quracağıq. Müəyyən Rumun şirkətləri və Azərbaycan şirkətləri bizə hər hansı bir kömək üçün müraciət etdikdən sonra biz onlara müvafiq olaraq arayacağıq müəyyən şirkətlər və yaxud da dövlət qurumlarla əlaqə saxlayacağıq.